Bir çox rayonlarda heyvanlar məkansız qalıb, çobanlar çətin vəziyyətdədir. Otlaq və örüş sahələrinin azalması onları heyvanlarını satmağa məcbur edir. Hətta bəzi kəndlərdə otlaq sahələrinin zəbt edildiyi də deyilir. Problemlər yalnız bu da deyil. Heyvandarlıqla məşğul olanlar yemin, yəni yoncanın bahalaşmasından da şikayət edirlər. Kəndlinin yeni problemləri və çıxış yolları növbəti süjetimizdə əksini tapıb. Ərazidə örüş sahəsi olmadığından heyvanlar bəzən kənd arasında özlərinə yem axtarır ya da arxada göründüyü kimi su kanalları kollektorlar üzərində otarılır. Bu da kənddə yaşayan hər kəsin ciddi narahatlığına səbəb olur. Yani bizdə yani örüş sahələ olmadığına qora biz heyvanlarımızı yani yol qıralarında, haradasa bir səki üzərində yani yoxdur. Örüş sahəmiz yoxdur. Örüş sahələ bəzi var, əvvəllər var idi. Onlar da yani imkansız şəxsə zəbt edilib. İndi fakt örüş sahəsi yoxdur. Biz neçə illərdir mən bu sahələ dolanıram. Hal-hazırda örüş sahəsi olmadığına qora çox çətindir vəziyyət. Məşğulluqdan heyvan verildim mənə o demək keçən il. Heyvandarlıqla məşğulam. Özüm Uzunbaba kəndində yaşayıram. Bizdə örüş sahəsi olmadığına görə daha doğrusu bu kanalların üstündə otarıram. Kənd əhalisi, fermerlər örüş otlaq sahələrinin azalmasından və ya olmamasından əziyyət çəkir. Əsas gəlir mənbələri olan heyvandarlığı inkişaf etdirə bilmirlər. Neftçalada, xüsusilə rayonun Tatar məhəllə yaşayış məntəqəsində vəziyyət daha acınacaqlıdır. Örüş sahələrinin zəbt edildiyini deyən sakinlər malqara otarmaq üçün yer tapa bilmir. Bəziləri hətta çarəsizlikdən əllərində olan malqaranı da satırlar. Sakinlərin sözlərinə görə əvvəllər kənddə örüş problemi olmayıb. Problem torpaq islahatları həyata keçirildikdən sonra yaranıb. Hal-hazırda bu cəmaatın torpaqları, örüş torpaqları zəbt olunub, satılıb 300 hektarlarla. O vaxtı 96-cı ildə torpaq islahata gedəndə cəmaat məsləhətləşdi ki, birinci püşüyü gedək, ikinci torpaq püşüyü qalsın hörüş kimi. Protokola salındı ki, 200 hektar torpaq hörüş kimi saxlanılsın. Kənd cəmaatı deyir ki, hörüş kimi saxlanılan torpaq sahələri elə o zaman satılıb. İmkanlı şəxslər tərəfindən alınan hörüş sahələrində taxıl yonca əkilir. Malqara isə hörüşsüz qalıb. Otlaq sahələri olmadığından yonca küləş alınmaqla malqara tövlələrdə saxlanılır. İndi bir ot bağlamasının qiyməti kəndiyə sərf eləmir. Nəticədə sakinlər heyvanları satmaq məcburiyyətində qalır. Yem bahadır. Bəzə bizlər Kür çayından su qıtlığı olduğuna görə torpaqlarda zəifli qarib suya getdi, şorlaşma getdi. İndi hal-hazırda presin biri 3 manat, 4 manatdır, 5 manata yaxınlaşır. Bu cəmat alıb o qiymətlə də heyvan saxlaya bilmir. Əksər adam heyvanların kətdə satıb tərk edir. Satırıq. 700 manata, 650 manata mal almırlar. Hamısı satır, satır. Bizim də gəlir mənbəyimiz heyvanlarlıq və əkinçilikdir. Kənddə yaranmış bu vəziyyət istər-istəməz ət bazarına da öz təsirini göstərir. Məsələn, bazarda ətin 1 kilogramı satıcılar tərəfindən 10 manata alınıb, 11 manata satılır. Xırda boyunuzda heyvanın isə 1 kilogramı 12-13 manat arasında dəyişir. Təbii ki, əlbəttə təsir edir. Çünki arpa baha, ot baha, yoncan qiyməti baha olduğu üçün cəmaat əziyyət çəkir, cəmaat da məsəl üçün saxladığı heyvanı çox çətinliklə satırlar. Tatar məhəllə kəndində yaranmış örüş problemi ilə bağlı bələdiyyə sədri ilə əlaqə saxladıq. Bizim icarəmizdə olan torpaq sahələri, örüş təyinatlı torpaq sahələri, əkin təyinatlı torpaq sahələri 2002-ci ildən bəri, yəni bələdiyyə yaranandan bəri 2007-ci illərə qədər, yəni müəyyən müddətdə, yəni qeyd elədiyim kimi 40 illik, 50 illik, 30 il müddətinə həm kənd cəmaatına icarəyə verilmişdi, həm də digər şəxslərə qanuni şəkildə icarəyə verilmişdi. Yəni həmin torpaq sahələrin müddəti bitəndən sonra hərraz keçiriləcək və kənd cəmaatına da elan olunacaq ki, filan hektar torpaq sahəsi hərraza çıxarılır. Kənd cəmaatı çıxış yolunu belə görür. Çıxış yolu odur ki, rayon icra başçısının məsləhəti ilə kollektiv yığmaq, bələdiyyənin iştirakı ilə, cəmaatın iştirakı ilə həmin torpaqları 3 hektarlarla verilən torpaqları geri qaytarmaq, əhalinin ikinci bir torpağını vermək, hər kəsən öz torpağında əksin, becərsin, heyvan qarasını saxlasın. Bundan başqa çıxış yolu yoxdur. Mütəxəssislər hesab edir ki, bütün bu problemlərə səbəb kənd təsərrüfatı təyinatlı torpaq sahələrinin təyinatının dəyişdirilməsi, bəzi səlahiyyətli şəxslərin sahələri qanunsuz şəkildə yaxın ətrafının adına keçirməsi və təyinatı üzrə istifadəsindən uzaqlaşdırmasıdır. Nəticədə son illər ölkədə əkin sahələrinin həcmi 250 min hektara yaxın artırılıb.
Əkin sahələrinin əgər sahəsi 250 min hektara yaxın artırılırsa, bu hansı torpaqların hesabına artırılmışdır? Düzdür, digər təyinatlardan da bu sahəyə cəlb edilmələr vardır. Amma böyük həcmdə məhz örüş sahələrinin əkin sahələri olaraq istifadə edilməsi sonda örüşlə bağlı müəyyən problemlərin ortaya çıxmasını qaçılmaz eləyir. Hesab olunur ki, innovativ texnologiyaların tətbiqi ilə problemin qarşısını qismən də olsa almaq mümkündür. Bu istiqamətdə mövcud problemlərin həll edilməsi üçün mütləq şəkildə yeni innovativ texnoloji yanaşmaların tətbiqinə böyük ehtiyac vardır. Belə ki, bu deməli texnoloji yanaşmaların, yəni kənd təsərrüfatı üzrə texnoloji yanaşmaların tətbiqi bilavasitə kənd təsərrüfatının digər istehsal bölmələri üzrə də məhsuldarlığının artmasına imkan verər ki, bu da örüş sahələrindən məhz əkinçilik sahəsinə torpaqların keçirməməsinə imkan yaradar. Qeyd edək ki, Neftçala rayonunda aparılan torpaq islahatları zamanı əhali üçün ümumilikdə 45615 hektar örüş sahəsi ayrılıb. Bunun 20187 hektarı dövlət, qalanı isə bələdiyyə örüşləridir. Hər halda dədəbabadan əkinçilik və heyvandarlıqla məşğul olan kənd əhalisinin çətinliyinin aradan qaldırılması üçün digər aidiyyəti qurumlar da işə keçməlidir.